Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugün mən axşam iftar üçün çox asan və çox dadlı bir yemək hazırladım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün mən toyuğun sinə ətini kub şəklində doğrayıram. Çox xırda olmamaq şərti ilə orta ölçüdə doğrayacağım. Toyuq ətini doğrayıb bitirdim. İndi isə dərin bir qabın içərisinə 2 yemək qaşığı qatıq əlavə edəcəm. Yarım armud stəkan bitki yağı əlavə edəcəm. 1 yemək qaşığı tomat əlavə edirəm. 1 çay qaşığı sarı kök əlavə edirəm. Yarım çay qaşığı qırmızı pul biber əlavə edirəm. Çay qaşığının ucunda qara istiot əlavə edirəm. Və yarım yemək qaşığı da duz əlavə edib qarışdıracağım. Yaxşı qarışdırıb bitirdikdən sonra doğradığım toyuğun sinə ətini də əlavə edib təkrar yenə qarışdıracağam. Toyuq əti ilə birlikdə yaxşı qarışdırdıqdan sonra 1 saat gözlədəcəm ki, yaxşı marinalansın deyə. Və 1 saat keçdi. İndi isə əlimlə yenidən qarışdırıb təkrar çöp şişlərə düzürəm ətləri bu qaydada. Artıq ətləri şişə düzüb bitirdim. İndi isə tərəvəzləri doğrama başlayıram. Tərəvəzlərdən isə mənə lazım olanlar 4-5 ədəd böyük ölçüdə kartof, rəngli biberlər, 4-5 ədəd də orta ölçüdə soğan lazım olacaq. İlk öncə kartofları doğramaqdan başlayıram. Kartofları bu qaydada kub şəklində doğrayıram. Çox nazik olmamalıdır. Orta qalınlıqda doğrayıram. Kartofları doğrayıb bitirdim. İndi isə soğanları doğrayacağım. Soğanları da ortadan 4 hissəyə ayıracağım. Çox nazik olmamalıdır. Soğanlar çox nazik olarsa yana bilər. Artıq soğanları doğrayıb bitirdim. İndi isə biberləri doğrayacağım. Biberləri öncə bıçaqla ikiyə bölüb, baş hissələrini kəsib götürürəm. Sonra isə qalın dilimlər halında kəsəcəm.
Biberləri də doğrayıb bitirdim. Hamısını bir qabın içərisinə əlavə edirəm. Toyuq əti üçün hazırladığım qarışımın üstünə yarım yemək qaşığı duz əlavə edib doğradığım bütün tərəvəzləri içərisinə əlavə edəcəm və əlimlə yaxşıca qarışdıracağım. Yaxşı qarışdırıb bitirdim. İndi isə bişirmə qabının içərisinə əlavə edirəm. Əlimlə bu qaydada səliqəyə salıram. Çöp şişə taxdığım toyuq ətini üstdən düzməyə başlayıram. Ətləri də səliqəli şəkildə düzüb bitirdim. İndi isə yağlı kağızı suyun içərisində isladıb yeməyin üstünə salacağım ki, yemək sobada yanmasın. Bu qaydada bişirəndə yemək qurumur, yüp yumuşaq alınır, yeməyə çıxmağına 5-10 dəqiqə qalmış, üstündəki kağızı götürüb təkrar sobaya qoyacağım ki, üstü qızarsın deyə. Öncədən isitdiyim 180 dərəcəli sobada 1 saatə bişirdim mən. Və mənim yeməyim bişibdir. Artıq gördüyünüz kimi çox gözəl, çox mükəmməl alınıbdır. İnşallah ki, bəyənərsiniz. Sizlər də iftar süfrələriniz üçün hazırlayın. Hazırlayın, hər kəsə öncədən nuş olsun deyirəm. Allah tutulan bütün orucuları, edilən bütün dualarınızı qəbul etsin inşallah. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Videomu bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin və videomu yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.